Salam, hörmətli tamaşaçılar. ASTV xəbər izləyirsiniz. Studiyada Samira Mustafayevadır. İyunun 3-də Prezident İlham Əliyev Beynəlxalq Olimpiya Komitəsinin Prezidenti Thomas Bach-ı qəbul edib. Dövlətimizin başçısı Beynəlxalq Olimpiya Komitəsinin Prezidenti Thomas Bach-a Bakıda keçirilən taekvondo üzrə 26-cı Dünya Çempionatında iştirakına və dəstəyinə görə minnətdarlığını bildirdi. Bunun əməkdaşlığın genişləndirilməsi işinə xidmət etdiyini dedi. Thomas Bach paytaxtımızda keçirilən bu idman yarışında iştirak etməkdən məmnunluğunu ifadə etdi. Söhbət zamanı çox sayda ölkəni təmsil edən idmançının iştirak etdiyi taekvondo üzrə 26-cı Dünya Çempionatının Azərbaycanda keçirilməsinin önəminə toxunuldu. Görüşdə Azərbaycan Beynəlxalq Olimpiya Komitəsinin uzun illər səmərəli əməkdaşlıq həyatı keçirdiyi və ölkəmizin bu beynəlxalq qurumun fəal iştirakçısı olduğu qeyd edildi. Azərbaycanın beynəlxalq idman təşkilatları ilə uğurlu qarşılıqlı fəaliyyəti vurğulandı. Söhbət zamanı ölkəmizdə idmana göstərilən dövlət qayğısından danışıldı. Azərbaycanın çox sayda dünya əhəmiyyətli idman tədbirlərinin yüksək səviyyədə təşkil edildiyi məkana çevrildiyi bildirildi. Paytaxtla yanaşı regionlarda da müasir idman infrastrukturunun yaradıldığı qeyd olundu. Thomas Bach 2015-ci ildə Bakıda keçirilən 1-ci Avropa oyunlarını məmnunluqla xatırladaraq qeyd etdi ki, o hələ də Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın iştirak etdiyi oyunların açılış mərasiminin xoş təəssüratları altındadır. Sonda Beynəlxalq Olimpiya Komitəsinin Prezidenti dövlətimizin başçısına Olimpiya Evi mükafatını təqdim etdi. Mükafat dünyanın ən dayanıqlı binalarından biri olan Beynəlxalq Olimpiya Komitəsinin Lozanna'dakı yeni baş qərargahını əks etdirir. Göyərçin formasında, dam örtüyündə günəş panelləri olan bina Beynəlxalq Olimpiya Komitəsinin dayanıqlılıq və sülhə olan sadiqliyini tərənnüm edir. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın səlahiyyətlərinin icrasına başlama mərasimində iştirak etmək üçün iyunun 3-də Ankara'ya işgüzar səfər edib. Ankara şəhərinin Esenboğa Havalimanında dövlətimizin başçısını və 1-ci xanım Mehriban Əliyevanı rəsmi şəxslər qarşılayıblar. İyunun 3-də Ankara'da Türkiye Respublikasının Prezidenti Recep Tayyip Erdoğan'ın səlahiyyətlərinin icrasına başlama mərasimi keçirilib. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva mərasimdə iştirak ediblər.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan ve hanımı Emine Erdoğan mərasimdə iştirak edən Azərbaycan Prezidenti İlham Əliyevi, birinci xanım Mehriban Əliyevanı, digər dövlət ve hökumət başçılarına, nümayəndə heyətlərinin rəhbərlərini salamladılar. Mərasimdə Türkiye Respublikasının qurucusu Mustafa Kemal Atatürk'ün şəhidlərin və fevralın 6-sında baş vermiş zəlzələ nəticəsində həlak olanların xatirəsi bir dəqiqəli sükutla yad olundu. Sonra Türkiye Respublikasının dövlət himni İstiqlal Marşı səsləndirildi. Recep Tayyip Erdoğan çıxış edərək yenidən prezident vəzifəsinin seçilməsi üçün ona etimad göstərən seçicilərə minnətdarlığını bildirdi. Mayın 28-də keçirilən seçkilərdə millətin iradəsinin əksini tapdığını, Türkiyə yüzilliyinin başlandığını və ölkənin sıçrayış mərhələsinin qapılarının açıldığını vurğulayan prezident Recep Tayyip Erdoğan siyasi və dini baxışlarından, etnik mənsubiyyətindən asılı olmayaraq 85 milyonluq əhalinin etimadını boşa çıxarmamaq üçün səylə çalışacaqlarını qeyd etdi. Türkiye Respublikasının yaradılmasının 100. il dönümündə sarsılmaz həmrəliyə daha büyük ehtiyac duyulduğunu diqqətə çatdıran dövlət başçısı bugün elan olunacaq yeni hökumətlə birlikdə Türkiye yüzülliyi istiqamətində səylə çalışacaqlarını bildirərək dedi. Gün bir olmaq, bərabər olmaq, min illik qardaşlığımızı daha da möhkəmləndirmək günüdür. Gün övladlarımızın aydın sabahlarına sahib çıxmaq günüdür. Birlikdə Türkiye yüzülliyinin inşası üçün çiyin-çiyinə çalışmalıyıq. Türkiye demokratiyasının bütün azadlıqlarının əksini tapdığı mütərəqqi və əhatəli konstitusiya ilə gücləndiriləcəyini qeyd edən Recep Tayyip Erdoğan növbəti 5 il ərzində Türkiye Respublikasının şanını və şərəfini qorumaq, etibarını artırmaq və adını dünyada daha da ucaltmaq üçün var gücü ilə çalışacaqlarını vurguladı. Prezident Recep Tayyip Erdoğan səlahiyyətlərinin icrasına başlaması mərasimində iştirak edən Azərbaycan Prezidenti İlham Əliyev və digər dövlət hökumət başçılarına və qonaqlara bir daha minnətdarlığını bildirdi. Sonra Qurani Kerimdən ayələr oxundu, dualar edildi. İyunun 3-də Ankara'da Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın adından mərasim iştirakçılarının şərəfinə şam yeməyi verilib. Azərbaycan Prezidenti İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva tədbirdə iştirak ediblər. Recep Tayyip Erdoğan'ın yeni prezident səlahiyyətlərinin icrasına başlaması mərasimindən əvvəl parlamentdə inaqurasiya mərasimi olub. Erdoğan'ı Türkiye Böyük Millet Məclisində parlamentə sədrlik edən Dövlət Bahçeli qarşılayıb. Müvəqqəti spiker Recep Tayyip Erdoğan'ın Türkiye Respublikasının prezidenti seçilməsinə dair protokolu ona təqdim edib. Sonra Recep Tayyip Erdoğan and içib. Cumhurbaşkanı sıfatıyla devletin varlığı ve bağımsızlığını, vatanın ve milletin bölünmez bütünlüğünü, milletin kayıtsız ve şartsız egemenliğini koruyacağıma, anayasaya, hukukun üstünlüğüne, demokrasiye, Atatürk ilke ve inkılaplarına ve laik cumhuriyet ilkesine bağlı kalacağımı, milletin huzur ve refahı, milli dayanışma ve adalet anlayışı içinde herkesin insan haklarından ve temel hürriyetlerinden yararlanması ülküsünden ayrılmayacağıma, Türkiye Cumhuriyeti'nin şan ve şerefini korumak, yüceltmek ve üzerime aldığım görevi tarafsızlıkla yerine getirmek için bütün gücümle çalışacağıma, büyük Türk milleti ve tarih huzurunda namusum ve şerefim üzerine and içerim. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Nazirlər Kabinetinin yeni tərkibini açıqlayıb. Yeni kabinetdə radikal dəyişiklik var. Deməli, ötən hökumətdə təmsil olunan bir çox nazirlər, o cümlədən Mövlud Çavuşoğlu və Hulusi Akar postlarını təhvil veriblər. Bundan sonra Türkiyə Xarici İşlər Nazirliyinə Hakan Fidan rəhbərliyi edəcək. O, bundan əvvəl Milli İstihbarat Təşkilatının rəhbəri idi. Ordu generalı Yaşar Gülər isə Müdafiə Naziri təyin olunub. Eyni zamanda İstanbul Valisi
əhalisi Əli Yerliqaya Daxilişlər Naziri vəzifəsinə gətirilib. Bir vaxtlar Ərdoğanın komandasında mühüm vəzifələr tutmuş keçmiş Maliyyə Naziri Mehmet Şimşəkə Nazirlər Kabinetində yenidən etimad göstərilib. Şimşək ölkənin Maliyyə Naziri vəzifəsinə təsdiqlənib. Son yıllarda bu nöqtədə İyunun 3-də saat 00:50 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Bəzirxana yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bundan əlavə, ötən gün Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan arasındakı qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Xocalı, Şuşa, Xocavənd və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqələri də fasilələrlə atəşə məruz qalıb. Bölgələrimiz, daha doğrusu bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb məlumatı Müdafiə Nazirliyi yayıb. Erməni terrorunun növbəti izi bu dəfə Şuşada aşkar olunub. Belə ki, Şuşa həbsxanasının həyətindən kütləvi məzarlıq tapılıb. İlkin ehtimallara əsasən 4 nəfərə aid insan qalıqlarının 1-ci Qarabağ müharibəsi zamanı itkin düşən həmvətənlərimizə aid olduğu bildirilir. Əməkdaşlarımız hadisə yerində olublar. Daha ətraflı növbəti reportajda. ...1993-cü ildə, iyun ayının 20-si idi. Günorta ermənilər girdi Qiyaslı kəndinə, Ağdam rayonunun Qiyaslı kəndinə. Biz də onda evdə idi, tutdular bizi. Gətdilər əskərənə. Əskərənə bir həftə saxlayandan sonra gətdilər Şuşuya. Şuşa həbsxanasında yaşanmış vəhşiliklərin canlı şahididir Cəmaləddin Hüseynov. Deyir, bugün sağ olsam da görüb yaşadıqlarım elə ölümə bərabərdir. Ölümünə işkəncələr verirdilər. Ölürdü 4 nəfər, 5 nəfər. Hər gün 4-5 nəfər ölürdü. Onu çıxartdırırlar bizə, sürtdürürlər, türmədən çıxartdırırlar əsirlərə bizə. Gətirirdilər bura, ekskavator qazırdı, 5-in bir quyuya, 10-un bir quyuya, nə bilim, 3-ün bir, 4-ün bir quyuya, bax elə quyuya bastırırdılar. Bizim qızı, gəlini, hamısını gətirib burada, hamilə gəlinləri, qarın yarırdılar. Dünyada görünməyən bir şeydir. Burada donuz saxlayırdılar ermənilər, qapının ağzında, bulurdular donuzun qabağına. Gəlini 4 yerə, 2 yerə bölürdülər, cavan-cavan gəlinlər. Tullurdular donuzun qabanı, donuz yeyir. Qaranlıq otaqlar, dəhlizlərdən eşidilən qışqırıq səsləri, işgəncələrə məruz qalan gəlin qız, ana uşaq, bugün azadlığa qovuşan Şuşa həbsxanasının dili olsa çox şey danışar. O, nələrə şahid olub, kimləri görməyib. Divarlarında çox sir yatdı. İndi həmin sirlərin açıldığı məqamdayıq. Şuşa həbsxanasının həyətində kütləvi məzarlıq aşkar edilib. Qeyd etmək istəyirəm ki, bu məzarlıq bu ərazidə ilk dəfə aşkar edilsə də, şahidlərin bizə verdiyi məlumata əsasən, bu cür kütləvi məzarlıqlar Şuşa həbsxanasının həyətində olduqca çoxdur. Təbii, arxeoloji qazıntılar nəticəsində digər məzarlıqların da ortaya çıxması gözlənilir. Xüsusi bir məqama diqqət çəkmək istərdim ki, ümumilikdə bu həbsxanada 1-ci Qarabağ müharibəsi dönəmində əsir və itkin düşmüş soydaşlarımız saxlanılıb və onlara işgəncə verilib. Həmin işgəncələrə dözməyən, yəni ölən soydaşlarımız isə bu cür həbsxananın həyətində kütləvi məzarlıqlarda dəfn ediliblər. İlki məlumata görə kütləvi məzarlıqdan aşkar edilən qalıqların ən azı 4 nəfərə aid olduğu ehtimal edilir. Bu, işğaldan azad olunan ərazilərimizdə aşkarlanan növbəti belə kütləvi məzarlıqdır. Torpaqlarımız işğaldan azad edildikdən sonra ayrı-ayrı yerlərdə də kütləvi məzarlıqlar aşkar edilib. Şuşa rayonu Daşaltı kəndində, Xocavənd rayonunun Edilli kəndində, Xocalı rayonu Fərrux kəndində, Füzuli rayonunun Yuxarı Seyid Əhmədli kəndində, Kəlbəcər rayonunda, Ağdam rayonunda və digər yaşayış məntəqələrində aparılan axtarışlar zamanı aşkar edilmiş kütləvi məzarlıqlardan 400-dən artıq insan meyit qalıqları aşkar edilərək götürülmüş və həmin meyit qalıqlarının 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərlə eyniləşdirmə aparılması məqsədilə Məhkəmə tibbi kriminalistik ekspertizası ilə yanaşı,
200'dan artık mərkəmə moleküler genetik ekspertizası təyin edilmiştir. Birinci Qarabağ müharibəsində 360 adet soydaşımız Şuşa həbsxanasında əsir və girov olarak saxlanırdı. Onların 216 nəfəri azad olunsa da 140'ın haqqında bugünə də heç bir məlumat yoxdur. Çox güman ki, ihtimal var ki, mütəxəssislər rəyini bildirəcəklər. Həmin şəxslərə aiddir, biz işimizi davam elətdiririk. Bir neçə yerdə burada Şuşa ərazisində məzarlığın olduğu barədə məlumat var. İndi biz onların araşdırması işi ilə məşğuluq. Məzarlıqdan tapılan insan qalıqları 1-ci Qarabağ müharibəsi dövründə itkin düşən şəxslərlə eyniləşdirilməsi məqsədi ilə məhkəmə tibbi kriminalistik ekspertizası aparılacaq. Ayşən Cümşüdova, Kamil Eldaroğlu, Xaliq Əliyev, Ruslan Həsənov, ATV Xəbər. Xarici İşlər Nazirliyi Azərbaycan vətəndaşlarının İrana səfər etməməyə çağırıb. Nazirliyin məlumatında bildirilir ki, cari ilin yanvar ayında Azərbaycan İrandakı səfirliyinə qarşı törədilmiş terror aktı və bunun nəticəsində İrandakı məhdud diplomatik təmsilçiliyimiz nəzərə alınmaqla Azərbaycan vətəndaşlarına zəruri olmadığı təqdirdə İrana səfər etməmək, səfər edənlərin isə yüksək ehtiyatlılıq nümayiş etdirmələri kəskin şəkildə tövsiyə olunur. Hazırda İranda olan Azərbaycan vətəndaşları mühafizə və təhlükəsizlik qaydalarına riayət etməlidirlər. İrandakı Azərbaycan vətəndaşları konsulluq və digər müraciətləri üçün Təbrizdəki baş konsulluqla əlaqə saxlaya bilərlər. Ukrayna prezidenti Volodimir Zelenski əks hücum əməliyyatının hazır olduğunu açıqlayıb. Bu arada Ukraynada bomba sığınacaqların da kütləvi reydləri olub. Ukrayna prezidenti Volodimir Zelenski The Wall Street Journal'a müsahibəsində bildirib ki, Ukrayna əks hücuma hazırdır. Onun sözlərinə görə ölkəsi əks hücum üçün bütün əlavə resursların olmasını istəsə də aylarla gözləyə bilməz. Bununla belə Zelenski qeyd edib ki, Rusiyanın havada üstünlüyü var və düşmən təyyarələrindən müdafiənin olmaması əks hücum zamanı çox sayda əskərin ölə biləcəyi anlamına gəlir. Zelenski onu da vurğulayıb ki, həm mülki əhalini, həm də cəbhədəki əskərləri qorumaq üçün Ukraynaya 50 patriot kompleksi lazımdır. Hazırda isə Kiyevin 2 patriot sistemi var. Bu arada Ukraynada 4800-dən çox bomba sığınacağı yoxlanılıb. Məlum olub ki, onlardan 252-si bağlanıb, 893-ü isə yararsız haldadır. Bu barədə ölkənin Daxili İşlər Naziri Igor Klimenko bildirib. Bütün qanun pozuntuları qeydə alınıb. Nöqsanların aradan qaldırılması üçün tərtib edilmiş aktlar aidiyyəti qurumlara təhvil verilib, deyə nazir bildirib. Yoxlamalar iyunun 1-də Kiyevdə Rusiyanın raket hücumu nəticəsində bir uşaq da daxil olmaqla bir neçə nəfərin həlak olmasından sonra başlayıb. Məlum olub ki, şəhərin Zesniyanski rayonunda insanlar bomba sığınacağı bağlı olduğundan ora sığına bilməyiblər. Ukrayna Silahlı Qüvvələrinin quru qoşunlarının komandanı Aleksandr Sırski isə Baxmut istiqamətindəki mövqelərə baş çəkib. O bu barədə öz Telegram kanalında məlumat verib. Mən cəbhə xəttində əskərlərimizlə işləməyə davam edirəm. Əskərlərimizi cəbhədə şəxsən görmək, onların problemlərini və təkliflərini eşitmək mənim üçün vacibdir, deyə Sırski bildirib. Onun sözlərinə görə, Rusiya qoşunları Baxmut istiqamətində xeyli itki verməkdə davam edir. Xavər Əliyeva, Fərda Abbasova, ATV Xəbər. Rusiyanın Ukrayna ilə sərhəddəki Belqrad vilayətində vəziyyət getdikcə ağırlaşır. Son artilleriya hücumları daha 2 nəfərin həyatına son qoyub və bununla da vilayətdə diversiya hücumları nəticəsində həlak olanların sayı 6-ya çatıb, 16 nəfər yaralanıb. Belqradın qubernatoru Vyacheslav Gladkovun sözlərinə görə Şebekina şəhərində elektrik və su təchizatı kəsilib. Sənaye müəssisəsinə ciddi ziyan dəyib. Dağılmış yaşayış binalarının isə sayı hesablanır. Murum kəndində 11 fərdi evə ziyan dəyib, küçələrin bir hissəsi işıqsız və mobil rabitəsiz qalıb. Novaya Tavlijanka kəndində isə 40 fərdi ev zərər görüb. Valuyski dairəsində də 24 fərdi ev, eyni zamanda qaz və elektrik xətləri zərər çəkib. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051-511-1956 nömrəsini zəng eləyib. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Saatın əsas xəbərlərini təqdim etdik, görüşmək ümidi ilə. Sağ olun.